Salam. Gəlin bu gün tərəzi mövzusundan qəbula düşmüş suallardan birinə baxaq. Deməli, biz bilirik ki, tərəzinin hər iki qolunun çəkiləri bir-birinə bərabərdir. Bu nə deməkdir? Yəni, hər iki tərəfdən eyni olanı silə bilərik. Hər iki tərəfdən M, hər iki tərəfdən 2L silinə bilər. Növbəti halda ikinci qola baxdıqda yenə hər iki tərəfdən eynilərini gördüyümüzə görə silə bilərik. Bu bizim işimizi daha da asanlaşdırır. 2L buradan, 2L buradan və 1K. İndi gəlin biz baxaq görək nəyimiz qalır. Yuxarıda 2K bərabərdir LM. Aşağıda isə L nəyə bərabərdir? Sadəcə 2M. Bəs bizə nə lazımdır? Bizə lazımdır 3M. 3M'i necə əldə eləyərik? Deməli, biz bilirik ki, tərəzi mövzusunda ya çarpaz toplama, ya da tərəf-tərəfə toplamadan istifadə edirik. Bizim işimizə hansı gələr? Baxın, tərəf-tərəfə toplasaq, 3M'i əldə etmiş olarıq. Gəlin, baxaq. Yuxarıdan yazıram. Birinci tərəfdə K, L. İkinci tərəfdə isə L və 3M. Yenə hər iki tərəfdən L ixtisar gedir və 3M'imiz 2K'ya bərabər olmuş olur. Yəni, Y variantı.